Aile hakimiyyəti artık Kemalettin Heydərovu yeməyə başlayıb. Ama boğazınızda kalacak. Çünkü Kemalettin Heydərov bilirsiniz ki, Azerbaycan'da nüfuslu şəxslərdən biridir. Məmurdur. Bəziləri deyir ki, çörək verən kişidir. Ne, mən bilmirəm, çörək verir, vermir, özü bilər. Ama xalqın puluyla, oğurlanmış puluyla verir. Bilirsiniz ki, bu Fövqəladə Hallar Nazirliyində bütün intim videoları artık yəqin ki, cəmaat üçün görüb. Ardından artık 20'ye yakın video çıkıp. Demeli orada 2014 yazılmıştı. Yadınıza gelirse hemen o videoda. Akazmışsa demeli bu 2014'ten değil de bu videolar 2016'dan beri. Yani 2016'dan 2022 ile kimi çekilip. Sadece olarak özleri onu elensizleyebilirler ki yani istimaiyatı allatsınlar. İndi baxın. Hemen o polkovnika həbs ediblər. Ne edəcəksiniz? Heç bir şey. Uzaqbaşı sürok verəcəksiniz. Biraz da pulunu alacaqsınız və salam. İndi ölkənin başında duran İlham Əliyev, sənin bir videoların yoxdur. Sənin arvadın videosu yoxdur. Hansı ki vice prezident təyin eləmişsən. Yoxsa qızlarının videoları yoxdur. Hə? Özün de yaxşı bilirsin ki, var bu Kemalettin Heydərov'da da var, Eldar Mahmudov'da da var, ondan sonra Boz Kardinal Ramiz Mehdiyev'de de var. Yani sadalamaqla bitmez de, Putin'de de var. Yani ki, bu ünləri ayaqlaqsız. Sən bu əxlaqsızlıqları məhz sən getirmişsən de Azərbaycana. Durub kimisə burada günahlandırmaq lazım deyil ki, əgər bu günləri Fövqəladə Hallar Nazirliyində bu baş verirsə, deməli Daxili İşlər Nazirliyində də bu olub. Deməli Milli Təhlükəsizlik Xidmətində də bu olub. Deməli, nə bilim, Milli Məclisdə biz deyəndə ki, ay kişi, Adil Əliyev, informatorun bizə verdiyi məlumata görə ki, Adil Əliyev Səbinə Əliyevanı, hansı ki Siyavuşun arvadı Səbinə Əliyeva, ambusman getirdiler, koydular onu. Onu tuvalette qayırır. Bize inanmadı. Bunun Milli Məclisin deputatı demişdi. İndi yadımda değil, hemen deputatın adı. O informator da bize dəqiq bu məlumatı çatdırmışdı. Biz bar bar bağırdık ki, Milli Məclisdə qayırışmadı. Siz bunu nəzərdə almadınız, vecinizə də almadınız. Çünkü bizim dediklerimiz 99% düz çıxır. 99%. Siz bilirsiniz biz ardan vururuz. Ama size bu sərf eləmir. Ona göre de İlham Əliyev, Ramiz Mehdiyev, Mehriban Əliyevanın pornolarını yaysa, heç də təəccüblənmə. Sadece at peysərə şeylər əzəcək. Mehriban Əliyeva, sənə deyirəm, biraz abrın olsun, hayan olsun. Bəsdir bu əxlaqsızlığı Azərbaycanda təbliğ elədi. Yığışdır bunları. Yığışdır. Özün də yığış, şələkülə ödə, vur qoltuğuna, basın Azərbaycandan bayrağı.